Nümunəyə baxırıq. Hansı cümlədə o yalnız şəxs əvəzliyi kimi düşünülə bilər? Yalnız şəxs əvəzliyi kimi açar sözümüzdür. O bilirik ki, homonim əvəzlikdir. Həm şəxs, həm də işarə əvəzliyi olur. Kim nə sualına cavab verəndə şəxs əvəzliyi olur və cümlədə mübtəda olur. Bu zaman ondan sonra vergül qoyulur. Və hansı sualına cavab verəndə isə işarə əvəzliyi olur. Cümlədə təyin olur və bu zaman vergül qoyulmur. Burada şərt qoyur ki, durğu işarələr buraxılıb. Yəni, biz bunu iki cür başa düşə bilərik. Belə suallarla işləyəndə, deməli, o əvəzliyinin hər iki sualından istifadə eləmək lazımdır. Hansı variantda ki, o həm kim, nə, kim və yaxud nə, həm də hansı sualına cavab verəcəksə, deməli, burada biz onu iki cür başa düşə bilərik. Harada yalnız kim sualına cavab verəcək, hansıya cavab verə bilməyəcəksə, deməli, orada o ancaq şəxs əvəzliyi kimi düşünüləcək və cavabımız da o olacaq. Götürülən cavaba baxırıq. O maşına doğru getdi. Getdi kim? O. Bu kim sualına cavab verdi? Biz bu cümləni belə də, deməli, şəxs əvəzliyi kimi düşünülə bilər. Bu cümləni belə də oxuya bilərik. O maşına doğru getdi. Hansı maşına doğru getdi? Hansı maşını deyəndə bu artıq hansı sualı ilə də bu cümlə işləndi deyə bunu bir cür yox, ikili başa düşmək olur deyə bu artıq səhv cavabdır və deməli, A variantı səhvdir. İkinci nümunəyə baxırıq. Deməli, o içəri girib baş əydi. Baş əydi kim? O. Bu kim sualına cavab verdi. Amma baş əydi. Hansı içəri girib baş əydi? Artıq hansı sualına cavab vermədi. Cavab vermədiyinə görə deməli cavabımız bu olacaq elə B variantı. Çünki buna biz hansı sualını verə bilmədik. Digər nümunələrdə baxaq sonra. O meşəyə gedən yoldur. Yoldur nə? O. Burada deməli bu şəxs əvəzliyi olacaq. Hansı meşəyə gedən yoldur? Deməli, burada isə deməli o işarə əvəzliyi kimi başa düşüləcək. Ona görə C variantı da artıq şərti ödəmir. D variantı o məktəbin həyatını addım-addım dolaşdı. Kim dolaşdı? O dolaşdı. Burada bu şəxs əvəzliyi kimi başa düşüləcək. O məktəbin həyatını dolaşdı. Hansı məktəbin? Burada isə işarə əvəzliyi kimi başa düşüləcək. Ona görə D-də şərt ödəmir. O evin yəsi Nazim Səfərlidir. Nazim Səfərlidir. Kim o? O Nazim Səfərlidir. Burada kim sualına cavab verib şəxs əvəzliyi kim başa düşüləcək? Amma o evin yiyəsi, hansı evin yiyəsi Nazim Səfərlidir? Burada isə bu deməli işarə əvəzliyi kim başa düşüləcək? Ona görə E variantı da atılır. Deməli yeganə düzgün cavabımız B variantı. Biz gördük ki, 4 nümunədə biz o əvəzliyinə həm kimlə, həm də hansı sualını verə bildik. Bir variantda isə o yalnız kim sualına cavab verdi, hansı sualına isə cavab vermədi. Ona görə də cavabımız olur B variantı.